13 aprel tarixli TV səhər izləyirsiniz, hörmətli tamaşaçılarımız. İndi danışacağımız mövzu kifayət qədər aktualdır. Söhbət işsiz qalan az təminatlı ailələrə 190 manat bir dəfəlik ödənişlərlə bağlıdır ki, bununla bağlı sualınız varsa indi hazırda ünvanlayın. Xahiş edəcəm bizim əməkdaşlardan ki, əlaqə nömrələrini təqdim etsinlər və hazırda görürsünüz. Bu nömrələri veriliş müddətində onsuz da yazmışsınız, indi də yaza bilərlər. Proqramın əvvəlində bəli biz mövzunu elan etmişdik və ünvanlanan suallara hal-hazırda biz qonağımıza da verəcəyik. Çalışacaq ki, mümkün dərəcədə əsas məqamlara toxunaq. Qonağımız isə Dövlət Məşğulluq Xidmətinin rəis müavini Cəmaləddin Quliyevdir. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz Cəmaləddin mənim. Cəmaləddin mənim, artıq bu 190 manat ödənişlərlə bağlı bildirişlər gəlib və bu sosial şəbəkələrdə paylaşılıb. Amma digər bir məqam da gördük ki, hansı ki bizim tamaşaçımız da bizə yazdı və bildirdi. Söyləyir ki, mənim bacım və onun həyat yoldaşı işləyir, amma bacım işsizdir. Qeydiyyatdan keçib, ona ödəniş mesajı gəlib. Amma mən də işsizəm, yoldaşım da işsizdir. Biz ikimiz də qeydiyyatdan keçmişik, mesaj gəlməyib. Məsələ nədir və bu və buna bənzər hallar çoxdur. Niyə bu cür situasiya yaranır? Məsələ ilə bağlı bildirim ki, məşğul haqqında Azərbaycan Respublikası Qanunu 4-cü maddəsinə uyğun olaraq məşğul hesab edilən şəxslərin siyahısı var. Əgər həmin şəxs o siyahıya düşürsə, o məşğul sayılır və sistemdə ona işsiz kimi qeydiyyata alınma mümkün olmur. Yəni, bu halda yəqin ki, həmin vətəndaşın yoldaşı əgər işləyibsə, o bəlkə də qeyri-formal sektorda işləyib. Əgər o işləsəydi, yəni onun məşğulluğu olsaydı, məşğul haqqında qanunun 4-cü maddəsində olur, məşğul hesab olunduğu üçün ona SMS maruz gedəcəkdir ki, siz məşğul haqqında qanuna uyğun olaraq yəni əmək müqaviləsi və ya bön və digər səbəblərdən, yəni işlədiyiniz üçün və yaxud da ki, məşğul olduğunuz üçün sizə yəni 90 manat ödəmədən yararlana bilməsiniz. Mən bir başa düşdüm ki, onda bu nümunədə bu xanımın yoldaşı qeyri-rəsmi olaraq işləyir. Onun işçi olaraq qeydiyyatı yoxdur deyə onun yoldaşına bu mesaj gəlib. Düzün başa düşdüm. Məyən nüanslar var ki, bəli, bu fərdi qaydada olan məsələlərdir. Bu məsələlər, amma mesaj gəlməyən vətəndaşlarda nə problem ola bilər? Bu gecikmədirmi, sistemin səhvidirmi, nə ilə əlaqələndirilir? Mesaj gəlməyən vətəndaşlar ola bilsin ki, onun təqdim etdiyi ki, mobil nömrə həmin adamın öz adına qeydiyyata alınmayıb. Digər, yəni bu hallar çox baş verir ki, səbəblərdən biri bu ola bilər. Yəni, müraciət edən şəxsin adına olmalı bu nömrə, bu da əsas şərtdir. Bəli, dəqiq əsas şərt odur ki, yəni başqa şəxsə mesaj getməsin. Həmin insanın öz adına qeydiyyatda olan mobil nömrəsinə. Digər hal burada ola bilər. Belə çıxır ki, Cəmaləddin mənim uyğundur, yəni o kriteriyalara söylədiyimiz uyğundur və o bir dəfəlik yardım ödənilir. Sadəcə olaraq SMS göndərilir başqa birinə. Yəni kimin adınadırsa? SMS əgər, bəli, SMS əgər onun adına telefon, mobil telefon nömrə yoxdursa, o SMS ona göndərilə bilməz. Bu halda necə hər iki bizim? Ne edə bilərlər o zaman? Bu halda biz tərəfdən, yəni məşğulluq mərkəzlərinin işçilər tərəfindən həmin adam yaşadığı qeydiyyat ünvanına uyğun olaraq axtarılıb tapılır. Bu halda doğrudur, bizim üçün çox çətindir, amma biz müəyyən metodlardan istifadə edilək, həmin vətəndaşı axtarıb tapılır. Bu hansı metodlar ola bilər? Məsələn, qeydiyyatda olduğu yaşayış yeri üzrə mənzil istismar idarəsi və yaxud da ki, icra nümayəndəli və digər bizim dövlət qurumları vasitəsilə həmin vətəndaş tapılır. Cəmaləddin mənim, onlar bu işi sizə köməkli göstərməsi üçün nə etsinlər? Tutaq ki, adam öz mobil nömrəsini bilmir də, bunun adın adı yoxsa yox. Bəlkə də başqa adam mobil nömrəsinin istifadə var, belə bir hallar var. Və bu halda sizə necə köməklik göstərə bilər ki? Əks əlaqə nömrələri qoya bilərlər, onlar həmin vətəndaşlar ki, yəni biz çətinlik çəkmək həmin əks əlaqə nömrələri vasitəsilə... O mesaj yazıb göndərəndə? Mesaj yaza bilməyəcək bizə, amma əks əlaqə nömrəsi ilə ona zəng edib deyəcək ki, məsələn, sizin ödəməni gedib filan bankın filan filialından ala bilərsiniz. Bir də Cəmaləddin mənim, bilirik ki, biz müəyyən yükləmələr baş verdi saytda bu qeydiyyat məsələsi ilə bağlı və bölgə aparıldı, rayonlar üzrə qeydiyyatdan keçmək üçün günlər təyin olundu. Bu bölgə də bu məhdudiyyət əsəf etməmiz aradan qaldırıldı. Bəli, həmin bölgə 4 gün davam etdi. Hal-hazırda qeydiyyat necə aparılır? Hal-hazırda qeydiyyat, yəni bütün rayon məşğulluq mərkəzləri tərəfindən və onlayn müraciətlər vasitəsilə həyata keçirilir. Həmin məhdudiyyət ona görə idi ki, sistemdə dediyiniz kimi yükləmələr var idi. Həmin yükləmələrin qarşısını almaqdan ötürü bu metoddan istifadə olundu. Amma hal-hazırda, yəni normal şəkildə hər bir adam istər. Biz, yəni vətəndaşlara şərait yaratmışıq ki, həmin bu ödəmədən yararlansınlar. Bunun üçün
bir online müraciət. Gən online müraciəti xatırladaq. e-defis.sosial.gov.az Bir SMS gəlir bizə 73-74 nömrəli abunəçi yazıb. Salam, mən işləmirəm. Yoldaşım ikinci qrup asmadı, ikinci qrup. 130 manat alır, bizə 190 manat düşürmü? 3 uşağımız var. Xeyr, bu halda, yəni burada bunun fəlsəfəsi nədir? Burada fəlsəfə ondan ibarətdir ki, əgər ailədə heç kim işləmirsə, ailənin heç bir gəliri yoxdursa, bu zaman dövlət bu ödəməni həmin şəxslərə verir. Ailədə 5 nəfər varsa, özür istəyirəm, onun biri tutaq ki, 130 manat alırsa, ailədə heç kəsə mi düşmür, yəni ailədə, işləyən yoxdursa? Bəli, ailədə, ailə deyəndə biz, yəni ailə deyəndə ər, arvad və onun 70 yaşına çatmamış uşaqları nəzərdə tutulur. Bir de onların sayı 5-dirsə? 5-dirsə, yəni burada da ailədən söhbət gedir. Yəni, ailədə işləyən varsa... Məsələlərə, müraciətlərə baxılırmı, yoxsa bu standartdır və hamı üçün eyni qaydada? Baxılır, baxılır fərdi qaydada müraciətlərə, yəni araşdırılır, həmin ailələ də bir ödəmə varsa, dövlət tərəfindən hər hansı bir ödəniş alınırsa, deməli, bu ödəmədən həmin vətəndaşlar yararlana bilməz. Digər tərəfdən dövlətin başqa tədbirləri var, özünüz bildiyiniz kimi. Cənab Prezident 19 mart tarixli sərəncamına uyğun olaraq və bundan irəli gələrək Nazirlər Kabinetinin müvafiq tədbirlər planına uyğun olaraq bütün tədbirlər burada nəzərdə tutulub. Cəmal bəy, bu məsələyə də bir daha da aydınlaşdırmanızı xahiş edəcəyik. Çünki bu məsələni söyləyəndən sonra daha birinci tamaşaçı da eyni mövzuna müraciət etdi. Dedi ki, bax, buna bənzər məsələlər olduqda ailəni böyük ailədir, geniş tərkibli ailədir, 3 evladı var, 4 evladı var. Amma valideynlərdən biri, tutaq ki, həyat yoldaşından biri müxtəlif təqaüd alır, bu əlildir. Amma yoldaşı işləmir. Belə olan halda, fərdi qaydada müraciətlə onlara dəstək göstərilə bilərmi? Yəni, 190 manat xaricində. 190 manat xaricində digər tədbirlər üçün, yəni, ola bilsin ki, digər tədbirlər də həyatı o çərçivədən yararlana bilirlər. Ona görə fərdi o qaynar xətti müraciət etsə daha yaxşı olar. Qaynar xətti bir daha xatırladardıq, əgər söyləyə biləcəksə. 142 çağrı mərkəzi bir də bizdə fəaliyyət göstərir. Həmin 142 çağrı mərkəzindən müraciət edə bilər. Aha, 142 çağrı mərkəzindən müraciət etsinlər o zaman. Suallardan biri də tamaşaçıların ünvanladığı, məsələn, valideynlər də sayılırmı o ailə söylədiyimiz, məsələn, övladı ailəlidirsə, uşaqları da varsa və onlarla birlikdə ana-ata da yaşayırsa, yardımı valideynlər ala bilər, yoxsa onlar ayrıca ailə sayılır? Bəli, ala bilər. Yəni, ailə dedikdə ancaq ər, arvad, onun uşaqları nəzərdə. Yəni, valideynlər də bir valideynlər ayrı bir ailə sayılır. Yəni, onlar da əgər işsizdirsə, onlar da müraciət edə bilər. Bu vaxta qədər nə qədər ödəniş həyata keçirilir? Ödənişin həyata keçirilməsi çox sürətlə davam edir deyə, o ödənişlərin, yəni indi hal-hazırda mən deyə bilməyəcəm, amma çox sürətlə bizim istər Məşğulluq Mərkəzi, istər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, bütün bu aidiyyatı qurumlar işə cəlb olunub, yəni sürətli iş gedir. Hal-hazırda gücləndirilmiş iş rejimində işləyirik, istər Məşğulluq Mərkəzlərində, istər Nazirlikdə, istər bizim informasiya texnologiyaları şöbəsi bu istiqamətdə çox Canım, xüsusilə də bölgələrdə internetin təminatı ilə bağlı da məsələlər var. Tamaşaçı zəng vurur, söylüyür ki, bizim rayon ərazisində və yaxud da internetə çıxış... Bəli, özümün tutaq ki, mobil qurğumda internet deyir ki, evdə kompüterim yoxdur, telefonum smart deyil. Mən bu pulu almaq istərdim, çünki işsizəm. Bu olan halda nə etməliyəm? İndi qeydiyyatdan keçə bilmirəm. Haram müraciət edə bilərlər. Vəziyyət internet təminatı ilə bağlıdır. Çox zəifdir, girə bilmirəm sayta. Bu cür hallarda nə etsin? Yəni, mən yenə də qeyd edeyim, buradan vətəndaşlara çağırış etmək istəyirəm. Biz təkcə onlayn müraciət qəbul etmirik. Biz həmçinin telefon zəngləri qəbul edirik, həmçinin e-mail. İndi e-mail internet, həmin o internet üzərindən düzdür. Telefon vasitəsilə, yəni bizim hər bir rayonda bizim məşğulluq mərkəzi fəaliyyət göstərir. O zaman rayonun məşğulluq... Bəli, rayonun məşğulluq mərkəzi bizim nazirliyin internet, rəsmi internet səhifəsində həmin rayon məşğulluq mərkəzlərinin bir neçə nömrəsi, hərəsinin bir neçə nömrəsi orada qeyd olunub. Mən belə başa düşdüm ki, ən yaxşı olardı ki, 142 çağrı mərkəzindən zəng vursunlar. 142 çağrı mərkəzindən soruşa bilər ki, tutaq ki, mən Şamaxı rayonundayam. Şamaxı rayonundan, belə deyək, bu müavinəti almaq istəyirəm. Daha doğrusu 190 manat ödənişi əldə etmək istəyirəm. O zaman oranın məşğulluq nömrəsini istəsinlər. Bu daha yaxşı olar, belə deyil mi? Bəli, bəli. O cür daha yaxşı olar. Yəni, həmin məşğulluq mərkəzinə... Mən burada əhalədən müraciətlər gəlir ki,
bu məşğulluq mərkəzləri bizim telefonlarımıza cavab verir. Xeyr, bu bütün telefonlara cavab verir. Yalnız vətəndaşların müraciəti çox olduğundan orada telefonlar məşğul ola bilər. Yəni bunu tez-tez zəng eləsinlər, həmin məşğulluq mərkəzləri. Bu müddət ayın neçəsinə qədərdir? Ayın 22-sinə kimi də müddət, amma təmkinli olsunlar, tələskənliyə yol verməsinlər. Yəni hamıya, əgər kimin haqqı varsa, burada onlara mütləq şəkildə köməklik göstərilir. Təşəkkür edirik sizə, Cəmal Efendim. Çox sağ olun ki, bizim suallarımızı cavablandırdınız. Uğurlar arz edirik işlərinizdə. Şahik, sənə də təşəkkür edirik. Çox sağ olun ki, məlumatların üçün. Çox sağ olun, dostlar. Və proqramımız artıq yekunlaşır.